Cənub bölgəsinin mərd xanımı. Gizli əməkdaşlıq etmədiyinə görə Moskvada sevdiyi tədbirdən uzaqlaşdırıldı. Oğlu ilə birlikdə iki dəfə sürgün olundu. Söhbət əməkdar artist Cahan Talışınskayadan gedir. O, Mir Rızaxan Talışınskının və General Səmər bəy Mehmandarovun bacısı Məryəmin qızı idi. Cahan xanın bayatı Şiraz, Qarabağ şikəstəsi, Şahnaz muğamını özünə məxsus şəkildə ifa edib. 1927-ci ildə ailə həyata qurub. 1928-ci ildə isə Cahan xanımın Nazim adında oğlu dünyaya gəlib. 30-cu illərdə Əfqanistan şahı Bakıya səfər edib. Onun şərəfinə Bakıda ziyafət və ardınca konsert proqramı təşkil olunub. Konsertdə Cahan xanım da iştirak edib. Cahan xanımın ifası şahın xoşuna gəlib. Minnətdarlıq əlaməti olaraq Şahın xanımı qızıl saatını Cahan xanıma hədiyyə edib. Bakıdakı NKVD təşkilatından ona gizli əməkdaşlıq təklif olunub. Amma Cahan xanım bu təklifi rədd edib. Ona görə də Cahan xanım Moskvada ilk dəfə keçirilən Azərbaycan İncəsənət 10 günlüyündə iştirak etməyib. Əvvəl adı iştirak edənlər siyahısında olsa da, sonradan adı çıxarılıb. Cahan xanıma pis təsir edib. 1940-cı ilə əməkdar artist adı alsa da, həmin il 14 yaşlı oğlu Nazimlə birlikdə Qazaxıstana sürgün olunur. Sonra azlıq çəkən Cahan xanım, şahın ona hədi etdiyi qızıl saatı satmağa məcbur olur. Bir müddət sonra Özbəkistana köçə bilir. Özbəkistandan Tiflisə gəlir. Bakıdakı NKVD təşkilatı Tiflisə məktub göndərərək Cahan xanımı yenidən Mərkəzi Asiyaya sürgün olunmasını irəli sürür. Bu dəfə Cahan xanıma Zaqafqaziyanın Hərbi Şurasının üzvü, SSRİ Ali Sovetin deputatı Xavər Vəliyev köməkliyidir. Xavər Vəliyevin köməkliyi ilə Cahan xanım bir müddət Tiflisdə qalır və daha sonra vətəninə geri qayıda bilir. 1949-cu ildə repressiya və sürgünün yeni dalğası başlayır. Cahan xanım yenidən oğlu Nazimlə birlikdə Qazaxıstana sürgün olur. Ta ki 1954-cü il Stalinin ölümü və Mircəfər Bağırovun həbsinə qədər. 1966-cı ildə Qazaxıstanda güclü zəlzələ baş verir. Bu hadisə onların vətənə qayıtmasına böyük təkan verir. Zərə nəticəsində Cahan xanım və oğlunun yaşadığı ev uçur. Xoşbəxtlikdən onlar sağ qalırlar. Cahan xanım vətənə qayıda bilir. Ondan düz bir il sonra, 1967-ci ildə Cahan xanım piyanoda ifa edərkən qəfil iflic keçirərək vəfat edir.